İsmayıllı polisinin keçirdiyi əməliyyat istintak tədbirləri zamanı Bizlan kəndinin meşəli ərazisində qanunsuz ov edən kənd sakini Ravil Hümbətov saxlanılıb. Ondan müvafiq sənədləri olmayan bir ədəd İJ markalı ov tüfəngi götürülüb. Davam etdirilən tədbirlərlə Ravil Hümbətovun işlətdiyi ət mağazasından qanunsuz ovlayaraq satmaq məqsədi ilə saxladığı bir baş cüyür və 3 porsuq da aşkarlanaraq maddi sübut kimi götürülüb. Meşəyə düşmüşdüm mal axtarmağı, gördüm yine, attım onu. Bir dənə cühür idi, 3 dənə porsuğu tələdə tutmuşdum. 2 dəfə də gördüm işdi, bir də belə iş eləmədim. İsmayıllı rayonu Bizlan kəndində yerləşən meşəs ərazisində bir ədəd cüyür və həmin ərazidə quraşdırdığı tələ vasitəsi ilə 3 ədəd porsuq növündə heyvanları qanunsuz olaraq işlədiyi ət mağazasını aparıb soyucuda saxlamış. İsmayıllı rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş tədbirlər nəticəsində aşkar edilərək həmin heyvanlar maddi sübut kimi götürülmüşdür. Faktla bağlı araşdırmalar davam etdirilir.